Salamlayıram hər birinizi dərin ehtiramla. Yenə də uzun fasilədən sonra görüşdük. Sözün düzü, mən gözləyirdim görün bu bizim qardaş ölkədə olan, bu zəlzələ, bu dağıntılar, bu fəlakət. Yəni necə bu məsələ bunun haqqında nə deyilir, necə həll olunur, gündəlik buna necə yanaşmalar var. Bu böyük fəlakətdir, bu elə bir hadisədir ki, bunu yəni alimlər var, bunu bilənlər var, qabaqcadan görənlər var, deyiblər. Yəni bu hadisəni xəbərdarlıq edənlər var, deyiblər. Mən demirəm, bu təbii fəlakətdir, ancaq ki hazırlaşmaq olar. Çünki bu alimlər bu yəni xüsusi idarələr var, xüsusi elm sahələri var ki, bununla məşğul olurlar. Və onlar o fay xətləri deyirlər. Fay xətlərinin hardan keçdiyini, bunun nə zaman təxmini fikirlər söyləyirlər. Və nümunələr gətirirlər ki, indi Yaponiyanı deməyək. Yaponiya xüsusi hazırlığı var, Yaponiya doğrudan da çox qabağa gedir. Nə qədər çox təəssüf ki, bizim müsəlman, bizim türk dünyamız heç çox geridədir. O çox qabağa gedir, bu çox geridədir. Çox təəssüf. Oradan deyirəm, mənə elə gəlir ki, siz də mənimlə, hər kəs ki, onu qulaq asır, siz də mənimlə şərik olarsınız ki, özü də bu belə bir sahədir, belə bir fəlakətdir ki, burada geridə qalmaq, yəni görürsünüz, minlərlə insanların məhvinə, həyatına son qoyur. Bu maşın düzəlmək deyil. Bu, nə biləm, başqa elm sahələrdir. Bu, elə bir şeydir ki, birbaşa insanın həyatı ilə bir çoxlarının həyatına son qoydu, bir çoxlarının məhvinə səbəb oluyor. Burada adam ürək ağrısı ilə deyirəm mən bunları. Ürək ağrısı ilə, çünki özümüz baxırız, yəqin hamımız baxırıq da bu necə o dağıntıların altından körpələr çıxardılır. Nə qədər körpə indi başsız qalır. İtiriblər, ailələr dağılıb. Hələ bilinmir nələr olacaq. Düzdür, çox hörmətli yəni, prezident Erdoğan deyir ki, mən bir ilə mənə vaxt verin, vallahi ki, mən heç o bir ilə o zibillərin heç, nə bilim, heç yarısını demirəm, dörddə birini yığışdırmaq olmayacaq. Çox çətindir. Çünki bu belə bir, mən başqa bir xalq desəydi, bunu başqa bir xalq, bunu başqa bir ölkədə deyilsəydi, məsələn, Yaponiya kimi ölkədə, çünki orada hər şey, hər kəs öz işini bilir. Hər kəs öz işini bir vicdanla yerinə yetirir. Bu çox böyük sözdür bu vicdan. Vicdan hər kəsdə, hamısında var, ancaq Allah yaradanda hər kəsin o deyir, daxilində bu vicdan, ruhunda bu vicdan var. Vicdandır, ağıldır, iradədir, bunlar insanda var. Normal insanda bunlar üçü də var. Ancaq baxır, kim o vicdanı necə işlədir, işlədirmi? Əksinə onun üstünü örtür. Örtməsə, bəs bu vicdansızlar haradan çıxır? O qədər vicdansız var ki. Vicdan insanın
necə deyim, insanı aparandır, qabağa aparandır, insanı irəli aparandır, insanın əməllərini idarə eləyir. Ki, bu əməli, bax, bu əməli elə, bunu yox, bunu elə, düzgün əməl, o da salih əməlləriyinə. Əməllərin sürücüsü, şoförü. Bu, belə ölkələrdə ki, vicdanla öz işini, hər kəsən öz işini yerinə yetirir, adama inanmağa gəlir ki, orada bir ilə doğrudan da nəsə gözə gəlimli bir şey ola bilər. Ancaq burada isə bu bir il deyilir, mən qınamıram. Neynəsin, indi o dövlət başçısıdır, o bir baxanda qorunmalıdır. Bir yanında da bu problemlər çıxır. İndi bir eşidirik, o sonra da görürük. Bu Qızılay deyirlər, biz de Qırmızı Ay para deyirlər. Qızılay, burada nələr baş verir? Onlar çadırları satırlar. Aslında onlar satmalı deyirlər. Haruk Ləvənd var. O hansı ki orada o yardım təşkilatına rəhbərlik edir. Özü musiqiçidir, oxuyandı. Ha, o çıxıb danışdı ki, mən məcbur idim almağa. Onlar satırlar, mən də məcbur. Xalq qalıb bayırda. Xalq qalıb bayırda. 3 dənə, 5 dənə almayıb, deyib 2000 dənə. Burada bu da musiqiçidir, musiqi ilə məşğul olur. Xalq, o musiqi aləminin, musiqi aləmi buna inanır və gətirib pullarını, yardımlarını buna verirlər. Bu da deyir, məndə para var, pul var. Mən də bunu almalıyam. Mən xalq qalıb küçələrdə, açıq havada soğuqdur, qışdır. Mən gedmişəm, biri satırıq. Satırıq 2050 dənə deyir, var, bir almışam deyir. Bunun haqqında bu kınıqdır, nədir onun o Qızılayın böyüyü. Bunun haqqında millət danışır, bu da zamanat nəhaydadır. Bu da çıxıb idmançı geyimində, zadında bir özünü göstərən bir şəkil çəkib. Heç kim indiki saatda belə şeylərlə məşğul olmur. O selfie deyirlər, zad edirlərlə özünü, hələ bir deyimlə də çıxıb ki, kim yarışmasa, nə bilim, qalib gəlməz, belə bir sözlər işlədir. Özünü reklam elətdirir, neyir? Sən bunun cavabını ver yenə. Hələ deyir ki, mən qıda da almışam ondan. Yəni, yemək, ərzaq da alıb ondan, pulla. Pul verib alıb. Pulla satır. Bugün də stadionlarda durub cəmaat, göstərdilər Fənərbaxçada cəmaat istifa tələb edir. Mən siyasətə qarışmıram. Ancaq bu zəlzələ vaxtında xalqın durumu, xalqın vəziyyəti, xalq nə deyir? Nə deyir xalq? Cəmaat nədir? Yazıq cəmaat. Cəmaat itirib. Neçə minlərlə insan yaralı qalıb orada həyatı məhv olub gedirlər. Lap sağ qalanlar da bu nə yaşayışdır bundan sonra? Bu bir dənə şəhər deyir. 10 dənə şəhəri vurub. Burada bəzilər çıxır, deyir ki, burada Amerika tətiyi çəkdi, nə bilim, düyməni bastı, oldu. Ara, düyməni basırdı, ara, uzaq olsun İstanbul üçün basaydı da. Nə bilim, Ankara üçün basaydı da. Bunlar bu yazılar üçün üç basdı. Niyə görə buranı elədi? Yəni, düymə basan da, yəni, bəlkə demişəm, onu Rusiya üçün basaydı da. Bir daha, onlarla qırğındadılar. Rusiya, Kremli bassın, geçsin də hamısı məhv olsun da. Niyə eləməyib? Bu, nə bilim, alimlər çıxıb danışır da qulaq asmaq lazım bunlara. Hələ belə söz deməyə nə var ki? Kimsə belə dedi, nə dedi, dedi də. O deyən çox şey deyir. Hələ hər şey az qalır ki, bunlar hamısı, məsələn, nə deyir? Bunlar hamısı yayındırmaq söhbətidir. Əsas günahkarlardan yayındırma. Bu, belə deyir, yazıq cəmaat, ortada gəzən sabahsız adamların deməyə ki, Amerika eləyib, nə bilim, İzrail eləyib, ay kim eləyib, İzrail köməyə gələn ikinci böyük ölkədir. Azərbaycandan sonra. Dünya ölkələrdə olamışı gəliblər köməyə, yardıma gəliblər. Hə? Amerika elədi. Bu, Amerikanın işi gücü yoxdur. Mən də deyirəm, eləsələr belə eləsin də, bu,
bu düyməni basmaqla bu belə bir iş görə bilirsə, elə ay heç silaha ehtiyac yoxdur ki. Bu da Ukraynaya milyardlarla pul verir, niyə verir orada? Hı? Bir dənə düyməni basar, elə bir dənə dağıdar bir şəhəri, neçə dənə şəhəri dağıdar da. Nə var bunun? Oturub oradan vurur, dağıdır öyrə. Niyə lazımdır bu qədər müharibə? Bir il deyə müharibə gedir. Milyardlarla pul verdi Ukraynaya, milyardlarla. Silahlar göndərirlər. Ona gəlir, bir dənə düyməni basar. Bu da NATO'nun trilyonuna yuxarı büdcəsi var. Mənası var heç, bir dənə düymə ilə məsələ həll olursa. O budur, trilyonla büdcə kimə lazımdır, niyə lazımdır? O qədər əskəri, saldırdı, nə bilim, onun silahları izadı. Biz belə düşünüb demək lazımdır. Bir sözü gərək bir düşünəsən, sonra bunu dilbə gətirəsən. Bizimkilərdə də ki, bu yoxdur. Bir, məsəl üçün, biz deyirik ithaf olundu da. Məsələn, bir bunu ithaf eləyirəm kimə? İtfah eləyirəm. Yəni, məsələn, bir əsər yazıb, bu ithaf olundu həm kimə? Kiməsə, bir yaxın dostuna, ya bir, nə bilim, ya bir qohumuna, nə bilim, hansınasa. Yəni, bir ürəyi istəyənə ithaf olunur. Bu söz, məsələn, Quranda, Quran Allahın, Allah Taala'nın dediyinə Quran kimə ithaf olunur? Və göndərdiyi Quranı kimə ithaf edir? Allah Taala. Bu iki yerdə keçir ki, bu ithaf olunur düşünən toplumlara, düşünən xalqa ithaf edir. Yəni, Allah istəyir ki, insan düşünsün, düşünsün, fikirləşsin. Düşünməyən insan bu, yəni Allah da bunu istəmir. Düşünməyən insan irəli gedə bilməz, dərk eləyə bilməz. Gərək düşünəsən ki, hər hansı bir məsələni, hər hansı bir oxuduğu dərk eləyəsən də, bu nədir? Nə yazılır? Nə oxudum mən? Bunu düşünməsən. Bunun haqqında ətrafında fikirləşməsən, bunu götür-qoy eləməsən, sən o yazılanı, oxuduğunu necə qiymətləndirə bilərsən, necə yadda saxlaya bilərsən? Deməli, yoxdur da, oxudun, getdi. Onsuz da insanın eşitliyinin 100%-dən 65-i gedir, 35%-i qalır. Cəmi 35%-ini görürsən ki, götürür. 65-i onsuz uçur gedir. Sən bunun haqqında düşünməsən, o da uçur gedəcək. Bunu düşünərək qulaq asmalısan, eşitdikcə, yəni düşüncəvi, diqqətivi cəlb eləməli sonra ki, bunu götürəsən, istər oxuyanda, istər eşidəndə, qulaq asanda. İndi burada da Amerikanın üstünə yıxmaq, düşünün də, düşünün. Burada izah edirlər ki, Yaponiyada seismik izolyator var. Bina tərpənir yıxılmır ancaq. 9 bal gücündə. 9-10-da bir gücündə bina yıxılmır. Çili'də olub bir böyük bu binada dilimə düşüb də bu deprem, zəlzələ olub. Orada da görürsən ki, belədən içində dağıntılar yox. Türkiyədə biyabırçılır o kərpicləri göstərdilər. Kərpicləri əllə belə eləyir, qum çevirirlər, toza çevirirlər, qum belə toza çevirirlər. Ha, belə biyabırçılır ola. Bu hesab elə cəmatı qoymuşsan qabağa, plamiyyatla qırırsan da cəmatıla. Sonra deyirlər ki, bizdə bir din adamıyıq, biz ibadət eləyirik. Kafirlər belədir, elədir. Necə olur bu? Necə olur axı? Kafirlərdə dağılmır, cəmat məhv olmur dindarlarda. Dini ölkədə cəmaat gələ. Qanunlara əməl olunmur. Burada qanun var, necə tikməlisən? Bunu instruksiyalar var, göstərişləri var. Niyə əməl eləmirsiniz bunu axı? Sənin, sabah sənin özünkilər qalır onun altında axı. Bu qədər vicdansızlıq olar.
İndi bunun müqabilində hələ deyirlər ki, gətirimdə prezidentin prezidentə məlumat verirlər ki, hörmətli Erdoğan'a ki, Recep Tayyip Erdoğan'a ki, o da deyir də, deyir ki, məsələn, binaların çoxusu 98-ci ildən 98% 99-dan qabaq dikilib. Yəni, heç olur 100%. Nə fərqi var? Bunu bilirsən ki, bu binalar, tikilən binalar ki, sökülə bilər, dağıla bilər, bir balaza ötürür ki, özü zəlzələ olan bir ölkə, zəlzələ gözləyən bir ölkədir. Torpağı, yəni, neçə dəfə zəlzələlər olub burada. Bunu yəni, həmişə bunlar ehtiyatlı olmalıdırlar. Sən bunu bilə-bilə getirib deyirsən ki, 98% əvvəl tikilib, tikilib, cəmat yaşayır da, fərqi nədir? Lap 100 il qabaq tikilib, ya nə bilim, həlçan tikilib. Bunu cəmatı çıxartdı oradan. Bunu getirib prezidentin dilinə qoymaq, ağzına qoymaq nə deməkdir axı? Ki, prezident bələdiyinə, bələdiyə, belə bir şey var. İndi prezident də Erdoğan böyük xadimdir, böyük dövlət xadimidir. Prezident Erdoğan, xarici siyasətdə Erdoğan tayı bərabəri yoxdur. Ancaq daxildə görürsünüz ki, bax, belə əyintilər var. Hələ bugün mən gördüm, bu gediblər bir yerə, Adıyamana gediblər, Baxçeli, dövlət Baxçeli camaatın üstünə qışqırır. Camaatın üstünə qışqırır. Bunlar deyil, dağılın buradan, rədd olun gedin, nə bilim, azıb görə, camaatla. Bunlar sənin başıma neyə yığırlar, bunlar səni görmək istəyirlər, səndən söz soruşmaq istəyirlər, sənin dilindən bir xoş söz eşitmək istəyirlər, bir nə tədbir görürsən, onu eşitmək istəyirlər, sən də bunları təhqir edirsən. Bunları dağılın geçsin deyil, dağılın buradan. Belə bir acıqlı sifətlə, zadla, o kişi, bunlar yaşlı adamsan deyilə, bu nədir? Köhnə siyasətçidir bu, özə milliyyətçidir bu. Sənə millətimin başına ən böyük fəlakət deyirsən, 100 ilin fəlakəti gəlib millətimin başına, belə adlandırırsan. Özə deyir ki, biz 21 gündə, sürən günlərdə deyirik, biz hər şey yaxşı gedir. Yaxşı gedir, bəs nə hirslənirsən cəmatın üstünə? Bax, beləncinə bu məhlə bunları fikirləşirdim ki, görürəm necə gedir. İndi, çünki Azərbaycan buna necə hazırdır? Tək mən deyirəm, Azərbaycanlıların hamısı bunu fikirləşir. Hamısının ürəyindən keçir, yox, hətta dilindədir ki, gələb görürsən, bizdə necədir? Birdən bizdə belə bir şey olsa, bizdə nə baş verər? Nələr baş verər? Nələr baş verər? Mən lisəsində eşitmişəm ki, qorxurlar ki, bu bina evlərində yaşamaqdan qorxurlar. Neyinə sonra yazdılar? Görürlərdi gözlərinin qabağındadır. Yəni hələ Türkiyə hesab olunurdu ki, ev tikməkdə çox irəli gediblər. Yəni bunların adı sanı var, bunlar hörmətlidirlər, bunlar şirkətləri, avtoritetləri var, belə var. Bunlar hani? Hani? Türkiyə bənəlçinə fəlakətə düşər olanda gör, Azərbaycanda nə ola bilər? Allah uzaq eləsin. Hamımız bilirik, Allah uzaq eləsin. Uzaq olsun, uzaq olsun, İraq olsun. Ancaq İraq olsun deməklə, uzaq olsun deməklə, bahəm, bu hindi görək dövlət bunların üstünə düşməlidir də ki, nə vəziyyətdədir, nə inəmək olar ki, birdən belə bir iş olsa bunun fəlakət, yəni itkilərin sayını azaltmaq. Əvvəla heç olmasa yaxşıdır, ancaq ki, yenə də. Üstünə düşmək lazımdır. Mən bununla da söhbətimi, bugünkü söhbətimi bitirmək istəyirəm. Və çox istərdim, məncə hamımız istərdik ki,
belə hadisələr bizdən uzaq olsun. Hamımız istərdik. Biz Allaha dua eləyək ki, ancaq odur. Ancaq Allaha dua eləmək lazımdır. Başqa yolu yoxdur. Allaha dua eləyək ki, bu hadisələr olmasın və Allaha dua eləyək ki, bu işlə məşğul olanların vicdanı oyansın. Bunlarda insanlıq oyansın, insaniyyət oyansın. İnsan olsunlar, adam olsunlar. Kim ki, bax, bu evləri tikir, kim ki, buna icazə verir, kim ki, bunların təhlükəsizliyinə cavab verir. Allah bunlara vicdan, Allah bunlardan məsələn, yəni bu dua elə ki, bunlar da oyansın da, bunlar eləməsinlər bunu. Eləməsinlər. Sağ olun.